Azərbaycan sərhədində toplaşan və təlimlər keçirən İran ordusunda türk əsilli əsgərlər var. Bu əsgərlərin çoxu Bozqurt salamını sosial media hesablarında paylaşır. İran Azərbaycanı hədəf aldığı təlimdə türk əsilli əsgərlər təyin edərək nə etməyə çalışır? Türkü türkə mi qırdırmağa çalışır? Əgər belədirsə, əlində tutduğu bombanın öz əlində partlayacağını düşünürmü? Publika.az, Axar.az istinadla xəbər verir ki, bunu türkiyəli tanınmış jurnalist Taha Dağlı deyib. Onun sözlərinə görə Qafqazda tənlik dəyişib. İran bu tənlikdə yoxdur. Xüsusilə Zəngəzur dəhlizinin açılışı İran üçün qorxulu bir yuxudur. Ermənistan dəstəkləyir, Azərbaycana qarşı çıxır. Türkiyə, Azərbaycan və öz sərhədlərində təzyiq altında tutduqları ən az 25 milyon türk əhalisinin olması onları çox narahat edir. Xüsusilə son dövrdə Türkiyə, Pakistan və Azərbaycanın birgə həyata keçirdiyi 3 qardaş 2021 beynəlxalq təlimi İranın bütün qorxularını üzə çıxardı. Qarabağ savaşında Ermənistana qanunsuz olaraq maddi texniki dəstəyi artırdılar. Bakı buna reaksiya verən zaman Qarabağ zəfərinin il dönümündə Azərbaycanla sərhəddə əsgərləri toplayıb təlimə başladılar. Dağlı qeyd edib ki, İran Azərbaycanı hədəf alarkən sığındıqları səbəb də maraqlıdır. Azərbaycanın İsraillə yaxınlığından şikayətlənirlər. Bəli, Azərbaycan Türkiyə ilə olduğu kimi İsraillə də sıx əlaqələri olan bir ölkədir. Amma Azərbaycanda İsrailin hərbi bazası yoxdur. Azərbaycanın İsraildə səfirliyi belə yoxdur. İran isə İsrail-Azərbaycan münasibətlərində gərginlik yaradaraq sərhədimizin Siyonist bazasına çevrilməsinə icazə verməyəcək deyə Azərbaycanla sərhədində qoşun toplaya bilər. İran İsrail bəhanəsi ilə təkcə Azərbaycanı hədəf almadı. Keçən il Qarabağ savaşında CHP-dən Ünal Çeviköz Türkiyənin Suriyadan Qarabağa cihadçı göndərdiyi barədə böhtan atmışdı. Nəhayət İran bu yalana sığındı. İran ordusunun briqada generalı Qayyum Mərs Heydər IŞİD terrorçuları keçən il Qarabağ savaşına gətirilmişdi. Bu təlimdə IŞİD-ə qarşı mübarizə aparacaq deyib. Türkiyə və Azərbaycanı IŞİD terror təşkilatı ilə əməkdaşlıqda günahlandırır. Provokasiyalarını İsrail-Azərbaycan əlaqələri yanaşı IŞİD Türkiyə-Azərbaycan anlayışı ilə tamamlayırlar. İran yenidən səhv yoldadır. İraqda PKK terrorçuları ilə qol-qola girib Türkiyəyə hücum etməyə çalışdıqları kimi Qafqazda da böyük bir səhv edirlər. Bozqurt salamı son günlər orduda olan türk əsilli əsgərlər arasında geniş yayılıb. Bu əslində tamamilə simvolik bir mesajdır. Mesajın nə olduğunu soruşsanız, bu türk əsilli əsgərlərin İranın son fəaliyyətlərindən ciddi şəkildə narahat olduqları və öz içlərində səfərbər olmağa başladıqları mesajdır. Türkiyə hələ də yaxşı niyyətini qoruyub, sanki İrana ağlını başına topla sarsılmaz qardaşlığı vasitəsilə xəbərdarlıq. Qondarma rejimin rəhbəri Aray Kartunyana sui-qəsd olub. Bu barədə Voskanapat info saytının əməkdaşı Karen Andriyan yazıb. Erməni jurnalistin iddialarına görə Artunyana qarşı bugün səhər saat 11 radələrində Xan kəndində sui-qəsd olub. Məlumatda qeyd olunur ki, Artunyan avtomobilindən düşərkən ona silahlı hücum olub. Nəticədə Arayk yaralanıb. Xəbərdə bildirilir ki, sui-qəsdi həyata keçirənlər isə Qaydan Qəhrəmanlar adlı təşkilatın üzvləridir. Hələlik Artunyanın vəziyyəti ilə bağlı heç bir məlumat yoxdur. Hücum edən şəxsin zərərsizləşdirildiyini şəhər sakinləri təsdiq edir deyə Karen Andriyan bildirib. Azərbaycan Daxili İşlər Nazirliyi Hüseyniyyə Məscidi ilə yanaşı İranın Ali Dini rəhbəri Ayətullah Əli Xamneyinin nümayəndəsinin Bakıdakı ofisinin də fəaliyyətini dayandırdığını bildirib. Çərşənbə axşamı günü Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Eysan Zahidov APA-ya bildirib ki, təkcə adı çəkilən yerlər deyil, eyni zamanda koronavirusun çox yayıldığı digər qapalı məkanların da fəaliyyəti dayandırılıb. Hüseyniyyə məscidi son günlər koronavirus infeksiyasının çox yayıldığı məkanlardan biridir. Digər yerlər kimi Hüseyniyyə məscidinin də fəaliyyəti dayandırılıb. Hazırda orada epidemioloji xidmət tərəfindən müvafiq tədbirlər görülür deyə Ersan Zahidov qeyd edib. İranın Azərbaycandakı səfirliyindən BBC News Azərbaycancaya bildirilib ki, Xamneyinin Azərbaycandakı nümayəndəsi Ocaq Necat bir aydır ki, Tehrandadır. Səfirlikdən qeyd olunub ki, sözü gedən məscid və ofisin bir-birindən ayrı giriş-çıxışı var. Ocaq Necatın bu məsələyə münasibəti hələ ki məlum deyil. Oktyabrın 1-də İran Azərbaycanla sərhəddə hərbi təlimlərə başlaması rəsmi Bakıda narazılıq yaradıb. Prezident İlham Əliyev ölkənin İranla bəzi sərhəd rayonlarının 30 il işğal altında olduğu zaman belə bir təlim keçməməsinə diqqət çəkib. İranın siyasi dairələri hərbi təlimləri regionun sabitliyi və sülhün təhlükəsizliyi kimi izah etsələr də, ölkənin hərbi təmsilçiləri bu bölgədə döyüş hazırlığının artılması sərhəti ilə izah edib. İran hakimiyyəti Azərbaycanı onunla sərhəd bölgələrdə siyasi qüvvə yerləşdirməkdə ittiham edir. Ötən ilki 44 günlük müharibə zamanı işğaldan azad edilmiş Cəbrailə səfər edən İlham Əliyev isə bildirib ki, bu ittihamlar əsassızdır. İranla sərhəddə olan bu bölgələrdə nəinki İsrail, heç bir bina da yoxdur.
İranla Azərbaycan arasında fikir ayrılığı sentyabrda Azərbaycan Ermənistanın Gorus-Qafan yolunun onun ərazisindən keçən hissəsini nəzarət etməyə, İran mənşəli sürücülərinin sənədlərini yoxlamağa başlamasından və onların gömrük rüsumu ödəməsini istəməsindən sonra yaranır. Ermənistanın baş naziri Nikol Paşinyan 3+3 regional əməkdaşlıq formatı ilə bağlı mövqeyini bildirib. Cam.az erməni mediasının sinədən xəbər verir ki, parlamentdə danışan erməni baş nazirinin sözlərinə görə Ermənistan ilk növbədə hansı konkret formatlardan söhbət getdiyini, həmin formatların hansı məqsədlə, hansı şəraitdə və hansı prinsiplər əsasən işləyəcəyini anlamalıdır. Paşinyan aydınlaşmalı olan bir sıra digər başqa detalların olduğunu da bildirib. Belə də ki, 3+3 formatı Azərbaycan, Ermənistan, Gürcüstan, Rusiya, İran və Türkiyənin iştirakı ilə regional qarşılıqlı fəaliyyət mexanizminin yaradılmasını nəzərdə tutur. Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrov İranlı həmkarı Hüseyin Əmir Abdullahyanla keçirdiyi brifinqdə bildirmişdir ki, 3+3 formatının yaradılması təşəbbüsü ilə bağlı İranın mövqeyi müsbətdir. Eyni pozitivlik Azərbaycan və Türkiyədə də müşahidə olunur və hazırda Ermənistan tərəfi ilə iş aparılır. Türkiyə və İran arasındakı Dilucu, Gürbulaq, Kapıköy və Esendərə sərhəd keçid məntəqələrinin bağlandığı bildirilir. Publika.az xəbər verir ki, bu barədə Türkiyəyə məxsus Telegram kanalları məlumat yayıblar. Bildirilib ki, sərhəd keçid məntəqələrinin bağlanmasına səbəb koronavirusun yayılması göstərilib. Qeyd edilib ki, İrandan gələn yük maşınları 4 sərhəd keçid məntəqəsindən Türkiyə arasına buraxılmayıb. Xatırladaq ki, Türkiyə və İran sentyabrın 16-sından etibarən sərhədlərini qarşılıqlı şəkildə açmışdı. Keçid PCR testi vermiş və vaksin pasportuna malik şəxslər üçün mümkün idi. Hərbi Hava Qüvvələrinin Mərkəzi Komanda Məntəqəsi və PEC Rabitəsi İdarəetmə Mərkəzinin fəaliyyəti təkmilləşdirilir. Müdafiə Nazirinin tapşırığına əsasən Müdafiə Nazirinin birinci müavini, Azərbaycan Ordusunun Baş Qərargah Rəisi General Leytenant Kərim Vəliyev Hərbi Hava Qüvvələrinin Mərkəzi Komanda Məntəqəsində, o cümlədən Rabitə İnformasiya Texnologiyaları və Kiber Təhlükəsizlik Baş İdarəsi Mərkəzi Rabitə Qovşağının PEC Rabitəsi İdarəetmə Mərkəzində olub. Müdafiə Nazirinin müavini, Hərbi Hava Qüvvələrinin Komandanı General Leytenant Ramiz Tahirov, müasir avtomatlaşdırılmış idarəetmə sistemləri ilə təsis edilmiş komanda məntəqəsinin fəaliyyəti barədə Baş Qərargah rəisinə məruz edilib. Bildirilib ki, ən yeni texnoloji avadanlıqla təsis edilmiş qoyulan döyüş tapşırıqlarının Hərbi Hava Qüvvələri tərəfindən operativ icrasını təmin edir. Qeyd edilib ki, Vətən müharibəsi dövründə komanda məntəqəsindən döyüşlərin fasiləsiz dayandırılması və ordu aviasiyasının döyüş tapşırıqlarının uğurlu icrasına nəzarət həyata keçirilib. Bu da Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş əməliyyatları boyunca düşmən üzərində hava üstünlüyünün saxlanılmasını təmin edib. Sonra Baş Qərargah rəisi PEC Rabitəsi İdarəetmə Mərkəzində olub. Bildirilib ki, təhlükəsizlik tədbirləri nəzərə alınmaqla PEC Rabitə sistemi əsasən Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin PEC üzərindən fəaliyyət göstərir. Baş Qərargah rəisi azad olunmuş ərazilərimizdə yerləşən qoşunlarımızın dayanıqlı və təhlükəsizlik rabitəsinin təmin edilməsi ilə bağlı Müdafiə Nazirinin müvafiq tapşırıqlarını adiyyəti üzrə vəzifəli şəxslərə çatdırıb. Müəllimlərin işə qəbulu ilə bağlı bəzi məsələlər öz həllini tapmaqda çətinlik çəkir. Belə məsələlərdən biri də kollec məzunu olan şəxslərlə bağlıdır. Onlar müsabiqədə lazımi bal yığsalar da təyin olunduqları məktəbdə işləyə bilmirlər. Buna səbəb nədir? Əməkdaşlarımız araşdırıb. Publika.az xəbər verir ki, onlar lazımi bal toplasalar da öz ixtisasları üzrə işləməkdə problem yaşayırlar. Çünki təhsil aldıqları müəssisə kollecdir. Belə gənclərdən biri Vəslən Ağayeva Gəncə Regional Kollecini peşə təlimi ixtisası üzrə bitirib, müəllimlərin işə qəbulu üzrə imtihan verib, 45 bal toplayıb, İsmailinin Burovdağ kəndinə müəllimə təyin olunsa da müsahibəyə buraxılmayıb. Vəslən Ağayevanın sözlərinə görə, peşə məktəblərində cəmi 131 vakansiya var ki, burada da qəbul olma şansı həddindən artıq azdır. Zemfira Həsənova da eyni kollecin məzunudur və eyni problemlə üzləşib. Təhsil Nazirliyinin rəsmisi isə deyir ki, müəllimlərin işə qəbulu üzrə müsabiqənin qaydalarına əsasən müsabiqənin test mərhələsində yalnız ali və orta ixtisas müəssisələrinin pedaqoji profil üzrə bitirmiş, dövlət nömrəli sənəd əldə etmiş şəxslər iştirak edə bilər. Qeyd edək ki, bu məsələ ilə bağlı problemlə üzləşən məzunların sayı kifayət qədərdir və onların məsələnin həlli üçün Təhsil Nazirliyi tərəfindən müvafiq addımların atılmasını gözləyirlər. İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan Bakıya gələcək. Konkret.az xəbər verir ki, bu barədə Hüseyin Əmir Abdullahyan
Rusiya 24 telekanalına müsahibəsində deyib. O, Bakı və İrəvana səfərə hazır olduğunu açıqlayıb. Azərbaycan və Ermənistan bizim yaxşı qonşularımızdır və onlardan biri ilə digərinə qarşı işləyə bilmərik. Xarici siyasətimiz balanslıdır. 2 gün əvvəl həmkarım Ermənistanın Xarici İşlər Naziri Tehrana gəlmişdi. Bizim azərbaycanlı həmkarımız da İrana səfər etmə imkanı olsa yaxşı olar deyə nazir bildirib. İranın Xarici İşlər Nazirinin Rusiya səfərində ciddi şəkildə Azərbaycan və Türkiyəyə qarşı məkirli plan olub. İran Rusiyadan Zəngəzur dəhlizinin açılmaması və Türkiyənin Cənubi Qafqaz siyasətinin qarşısını almaq və Mərkəzi Asiyaya çıxmaması üçün Zəngəzura ordu yeritmək üçün icazə almaq istəyib. Konkret nöqtəsi xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə deyib. Onun sözlərinə görə, Ermənistan tərəfi İran qoşununun Zəngəzura daxil olmasına prinsipcə razı olmayıb. İranda Rusiyaya üst tutub. Çünki Rusiyada müəyyən dərəcədə Zəngəzur dəhlizinin açılmasında bir o qədər maraqlı deyil. Amma Türkiyə ilə razılaşma olduğu üçün buna gedir. Rusiya regionda vəziyyətin gərginləşməsinə və Türkiyə ilə əlaqələrə zərbə vuracağından dolayı İranın bu planlarını qəbul etməyib. İran, Türkiyə və Azərbaycana qarşı Rusiya, İran və Ermənistan ortaq iş birliyini ortaya qoyub. Ermənistan tərəfi Zəngəzur dəhlizinin açılmasında maraqlıdır, amma detalları müzakirə edəcək. Azərbaycan təhlükəsizlik məsələlərində xarici qüvvələrlə bağlı illüziyalara qapılmasın. Konkret.az, müsafat.com-a istinadən xəbər verir ki, bu təhdidvari cümlə İranın Beynəlxalq Münasibətlər üzrə Strateji Şurasının sədri Kamal Xərrazi tərəfindən səslənib. Onların motivlərini, qeyri-qanunun maraq və hədəflərini nəzərə alaraq, bütün bunların bölgədə rəqabətə yol açacağını və zərərli olacağını demək olar. Bundan başqa nə qədər burada xarici qüvvə varsa, onları qəbul edən ölkənin də bir o qədər asıllığı artır deyə o bildirib. Kamal Xərrazi yenə də bölgədə Siyonist rejimin başqa məqsədlər daşıdığını söyləyib və Azərbaycan rəhbərliyinin strateji səhvlərə yol verdiyini iddia edib. Onun sözlərinə görə vaxtı ilə İran rəhbərliyi Azərbaycanın əvvəlki prezidenti Heydər Əliyevə silahlı qüvvələri rəsmi Tehranın köməyi onunla əməkdaşlıq əsasında qurmağa təklif edib. Lakin təəssüf ki, Heydər Əliyev bunu qəbul etmədi və nəticədə Azərbaycan xarici qüvvələrdən daha da asılı vəziyyətə düşdü deyə İran rəsmisi maraqlı məlumat verib. Ötən gün bəzi saytlarda Milli Məclisə daxil olan Müstəqillik günü haqqında qanun layihəsinin qəbulundan sonra 28 may və 18 oktyabrın iş günü olacağı ilə bağlı məlumatlar yayılıb. Konkret nöqtəzin məlumatına görə, qanun layihəsinin qəbulundan sonra 28 may Müstəqillik gününün qeyri-iş günü, 18 oktyabr Müstəqilliyin bərpası gününün isə iş günü olacağı nəzərə tutulur. Qeyd edək ki, qüvvədə olan Əmək Məcəlləsinin 105-ci maddəsinə əsasən, 28 may Respublika günü iş günü hesab edilməyən, 18 oktyabr Dövlət Müstəqilliyi günü isə iş günü hesab edilən bayram günləri olub. Qanun layihəsi qəbul olunduqdan sonra bayram günlərinin adları dəyişsə də, 28 mayın qeyri-iş, 18 oktyabrın iş günü olması dəyişmir. Xatırladaq ki, Milli Məclisə ölkə prezidentinin imzası ilə Müstəqillik günü haqqında qanun layihəsi daxil olub. Qanun layihəsinə əsasən, mayın 28-i Müstəqillik günü, oktyabrın 18-i isə Müstəqilliyin bərpası günü elan olunacaq. Eyni zamanda Müstəqillik günü və Müstəqilliyin bərpası günü hər il bayram kimi qeyd ediləcək. Dünyanın aparıcı kriptovalyutası olan Bitcoin-in qiyməti 55 min Amerika Birləşmiş Ştatları dollarını keçib. Konkret nöqtəsi xəbər verir ki, kriptovalyuta 11,3% bahalaşaraq 55,11 min ABŞ dollarına satılıb. Dünyanın ən populyar kriptovalyutası bir həftə ərzində 31%-dən çox bahalaşıb. Bitcoin ilə birlikdə digər kriptovalyutalarda bahalaşır. Belə ki, Ethereum-un qiyməti ötən günlə müqayisədə 5,44% və bir həftə əvvəlki göstəricidən 26,2% çox olmaqla 3,608,49 ABŞ dolları təşkil edib. İranla Azərbaycan arasında münasibətlər hazırda son dərəcə gərginləşib və bunun səbəbkarı rəsmi Tehranın 2-ci Qarabağ müharibəsindən sonra regionda formalaşan yeni geosiyasi reallıqları Azərbaycanın qələbəsini həzm edə bilməməsidir. Əslində, İranın Azərbaycana münasibətində 30 ildir dəyişən heç nə yoxdur. Baxmayaraq ki, bu münasibətlərdə hökm sürən gərginlik vaxtaşılı olaraq özünü bir üzə versə də, tərəflər hər dəfə qarşılıqlı maraqlardan çıxış edərək qarşıdurma həddinə gəlib çatmamışdır. İndi isə İran Azərbaycan sərhədlərinə ordu cəmləşdirir və dalbadal təlimlər keçirir.
Bu ölkənin rəsmiləri, din xadimləri, mətbuatı hər gün Azərbaycan ünvanına təhdidlər, böhtanlar yağdırırlar. Bir sözlə, Tehran Azərbaycana qarşı öz düşmən münasibətini bütün imkanlarıyla ortaya qoyub. Konkret Noktaz xəbər verir ki, İranın Azərbaycanın üzərinə təbliğat hücumuna və hərbi siyasi təzyiqlərə başlaması üçün istifadə etdiyi bəhanə də bəllidir. Tehran iddia edir ki, güya Qarabağ müharibəsindən istifadə edərək İsrail bölgəyə yerləşib və İranın milli təhlükəsizliyi üçün təhdid yaranıb. Hərçənd İsrailin bölgəyə yerləşdiyi haqda iddiaları sübut edən hər hansı dəlil ortada yoxdur, ola da bilməz. Azərbaycanın İsraillə münasibətləri hansı ki, rəsmi Bakı uzun illər boyu məhz İranla münasibətləri korlamamaq üçün bu münasibətlərdə olduqca ehtiyatlı davranıb və heç Təl-Əvivdə öz səfirliyini də açmayıb. Tehran üçün şimal qonşusuna qarşı uzun illərdir yürütdüyü düşmən siyasət üçün həmişə bəhanədir və indi münasibətlərin son dərəcə gərgin olduğu vaxtlarda İran təbliğatçıları bu bəhanədən fəal şəkildə istifadə edirlər və belə rəy formalaşdırmağa çalışırlar. Güya İran həm birinci, həm ikinci Qarabağ müharibəsi zamanı Azərbaycanın mövqeyini ərazi bütövlüyünü dəstəkləyib, ona birinci müharibə zamanı hərbi yardım edib. Amma Azərbaycan bunun əvəzində İranın qatı düşmənini onun sərhədləri yaxınlığında yerləşdirib. Əslində isə İranın Azərbaycan ərazilərinin işğalında hansı rol oynadığı yaxın tarixə şahidlik etmiş hər kəsə məlumdur. Bu haqda faktları uzun-uzadı sadalamağa ehtiyac yoxdur. Amma təkcə onu xatırlatmaq lazımdır ki, ötən əsrin 90-cı illərin əvvəlində Ermənistanın Azərbaycan ərazilərini işğal etməsində İranın həlledici rolunu keçmiş və indiki erməni rəhbərləri həmişə minnətdarlıq hissi ilə yad ediblər. Hər fürsətdə İrana buna görə təşəkkür bildiriblər. Bəli, həmin dövrlər İranın blokada vəziyyətinə düşmüş Ermənistana, onun işğalcı qüvvələrinə ərzaq, yanacaq təchizatı, Azərbaycan torpaqlarının işğal edilməsində həlledici rol oynamışdı. İranın yanacaq daşıyan tankerlərinin Qarabağa göndərilən erməni tanklarına necə yanacaq doldurması barədə televiziyalarla yayılmış kadrlar yaddan çıxmayıb. Bəs ikinci Qarabağ müharibəsində İranın mövqeyi necə idi? Bu ölkə Ermənistana hansı hərbi dəstəyi göstərirdi? Bəri başdan qeyd edək ki, Tehranın Qarabağ məsələsindəki mövqeyi lap əvvəldən status quo-nun saxlanılması, yəni Azərbaycan ərazilərinin və onun araz boyu hissəsində işğal altında qalması üzərində qurulmuşdu. Doğrudur. İran ayatullahları və dini lider Xamneyi öz möcüzələrində Qarabağın İslam torpağı olduğunu deyərdilər. Amma bu çıxışlar daha çox təbliğat hesablanmışdı. Reallıqda isə İran həmişə status quo-nun saxlanmasına əsaslanan siyasət yürütmüşdü. O cümlədən ikinci qarın akışasının başlanğıcında da İran rəsmilərinin bəyanatları bu ölkənin status quo-nun saxlanmasında marağın ifadəsindən başqa bir şey deyildi. Məsələn, döyüşlərin qızğın çağında 2020-ci il oktyabrın 5-də İran Xarici İşlər Nazirliyinin sözcüsü bu tezisi təkrarlardı. Onilliklərlə davam edən bu münaqişənin hərbi yolla həlli mövcud deyildir. Müharibənin sonlarına yaxınlaşanda və Azərbaycanın qələbəsi artıq şübhə doğurmayanda İran öz mövqeyinə tələm-tələsik əl gəzdirməyə çalışdı. Azərbaycanın işğal edilmiş torpaqların azad edilməsini dəstəklədiyini nümayiş etdirməyə, hərbi əməliyyatların dayandırılmasına dair hansısa uğursuz diplomatik təşəbbüslər göstərməyə çalışdı. Hərbi baxımdan isə lap müharibənin son günlərinə qədər İran Ermənistana öz ərazisi üzərindən silah və hərbi texnikanın daşınmasını təmin etmişdi. Bu barədə həmin günlərdə çoxsaylı videolar sosial şəbəkələrdə yayılırdı. İran azərbaycanlıları Ermənistana gedən hərbi yük karvanlarının qarşısını kəsməyə çalışırdı və müxtəlif formatda etirazlarını bildirirdi. İş o yerə çatdı ki, İnqilab Keşikçiləri Korpusu azərbaycanlıların Ermənistana gedən yükləri əngələməsinin qarşısını almaq üçün sərhəd boyu ərazilərə hərbi qüvvələr yetirdi. Lakin İkinci Qarabağ müharibəsində İranın Ermənistana verdiyi hərbi dəstək təkcə öz ərazisindən bu ölkəyə silah sursatının daşınmasına imkan yaratmaqdan ibarət olmamışdı. Həmin günlərdə belə məlumatlar dolaşırdı ki, İran kəşfiyyatı Araz vadisi boyu hücuma keçən Azərbaycan ordusu birləşmələrinin rasiya əlaqəsini özünün radioelektron mübarizə vasitələrlə müdaxilə edir, bölmələr arasında rabitə əlaqəsini əngələməyə çalışır. Bu barədə müharibənin başa çatmasından təxminən 3 ay sonra Türkiyədə nəşr olunan Türkiyə qəzetində özünün Ermənilərə İrandan radar dəstəyi adlı məqaləsində ətraflı bəhs edib. Müəllif Yılmaz Bilgənin həmin yazısında deyilir. İranın Azərbaycanla Ermənistan arasında 2020-ci il sentyabrın 27-sində başlayan müharibədə Yerevana verdiyi dəstək ortaya çıxdı. Türkiyə qəzetinə məlumat verən hərbi mənbələr Qarabağ sərhədlərinin sıfır nöqtəsinə 70-80 nəfərlik xüsusi təlim keçmiş hərbi heyət və təsisat yerləşdirdiyini açıqladı. Xəbərdə deyilirdi ki, Cəbrayil rayonu arasındakı Xudafərin körpüsünə paralel xəttə yerləşdirilən və əksəriyyəti radioelektron mübarizə sistemləri üzrə texniki mütəxəssislərdən ibarət olan İranlı hərbçilər Azərbaycanın pilotsuz döyüş və kəşfiyyat təyyarələrinin, pilotlu aviasiyanın və vertolyotların hava trafikini, bölgədə döyüş aparan Azərbaycan əsgərinin rasiya tezliklərini izləyib.
Həmin qaynaq İranın Araz çayı sahilində quraşdırdığı müasir radar və radioelektron mübarizə sistemləri vasitəsilə əldə edilən məlumatları Ermənistan silahlı qüvvələrinin baş qərargahına ötürdüyünü bildirib, deyə qəzet yazıb. Xəbərdə bildirilirdi ki, İranın Azərbaycan sərhədlərinə yaxın qurduğu həmin dinləmə bazasında uzun müddət mülki şəxslərin yaxınlaşması qadağan edilib. Həmin bölgə tamamilə türk kəndləri və qəsəbələrindən ibarətdir. Bu səbəblə İran hərbçiləri bazanın yerləşdirdiyi ərazini fövqəladə təhlükəsizlik tədbirləri ilə qoruyub deyə məlumatda bildirilirdi. Müharibədə iştirak edən yüksək rütbəli Azərbaycan hərbçisi isə qəzetə bildirib ki, İran müharibə zamanı bəzi özəl məlumatlara çıxış əldə etməyə çalışıb. Həmin mənbə İran kəşfiyyatının müxtəlif metodlardan istifadə edərək Azərbaycana aid döyüş pilotsuz uçuş aparatlarının, qırıcı bombardımançı təyyarələrin və vertolyotların yerlərini, Azərbaycan ordusunun əməliyyat strategiyasına dair məlumatları və tətbiq etdiyi taktikaları əldə etməyə çalışdığını deyib. İranla Azərbaycan arasında münasibətlər hazırda son dərəcə